Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim, bu yerlə çarpışam, göylə əlləşən, dostdan aşinadan necə əl çəkim. Dönmə bir şəbnəmə yaz səhərində, könül günəş kimi parla yerində. Göylərin lacivərd ətəklərində gedən bu qovğadan necə əl çəkim? Təbiət varlıdır, təbiət xəsis. İşlədərkən onu sən, ey mühəndis, mən də qart daşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim? Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna bulaqlar, bir yanda bülbüllər, çiçəkli bağlar, mən bu tamaşadan necə əl çəkim? Həyat dedikləri bu keşməkeşdən, qəlbimdə, qanımda yanan atəşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əskin fəzadan necə əl çəkim? Qarşımda dalğalı dərin bir ümman, ümmanı sarsıdır bir acı tufan. Bəyaz köpükləri bir çiçək yapan şiirdən, xülyadan necə əl çəkim? Mehriban sevgilim qarşımda durdu, yenə şairliyim başıma vurdu. Məndən məcnun könül maraqla sordu, bu saçı Leyladan necə əl çəkim? Ey cavan qələmim, düşmə bəhərdən. A dostlar, a dostlar, söyləyin mən bu hünərdən, bu təbii valadan necə əl çəkim? Necə əl çəkim?